Sual: Sperma, yəni məni ilə məzinin fərqi nədir? Və hər iki halda paltara düşərsə nə etmək lazımdır? Cavab: Spermanın sperma olmasına bağlı olan xüsusiyyəti üçdür. Onlardan biri onun ifrazının həzdə olması və çıxdıqdan sonra insanın qüvvətdən düşməsidir. İkincisi onun qoxusunun xurma tozunun və ya xəmirin qoxusuna bənzəməsidir. Üçüncüsü Sperma ifrazı zərblə və dəfələrlə olmasıdır və bu da kişilər üçündür. Və bu üçünün hər biri onun sperma olduğunu sübut etmək üçün kifayətdir. Onların hamısının bir anda olması şərt deyil. Məziyə gəlincə o yaxınlıq etməyi fikirləşmək və ya istəmək zamanı çıxan ağ yapışqan sudur. O çıxan zaman həz almır və çıxdıqdan sonra taqətsizlik gəlmir. Bu kişi və qadın üçündür və kişilərdən daha çox qadınlarda olur. Sperma cənabətdən qüslü vacib edir. İstər oyaq vaxtı, istər cinsi əlaqə zamanı, istərsə də başqa bir şəkildə, yaxud yuxuda ehtilam cünüb olarsa. Yaxınlıq edib natəmiz olmuşsunuzsa, qüsül edin. Məziyə gəlincə bu zaman yalnız dəstəmaz almaq lazımdır. Əli rədiyallahu anhu rivayet edir ki, o demişdir: Məndən məzi çox gəlirdi. Ona görə də Miqdada tapşırdım ki, Allah Rəsulundan sallallahu əleyhi və səlləm bu barədə soruşsun. O ondan soruşdu və dedi: "Bunun üçün dəstamaz vacibdir. Sperma alimlərin üstünlüyünə görə təmiz sayılır. Ayşə rəzıyallahu anha hər vavət edir ki, peyğəmbər sallallahu əleyhi və səlləm spermanı yuyar və həmin paltarda namaza çıxardı. Mən də yuduğu yerin iznə baxardım." Başqa rivayətdə gəlib ki, mən peyğəmbərin sallallahu əleyhi və səlləm paltarını oxalayıb təmizləyərdim və onunla namaz qılardım. Məzziyə gəldikdə isə yuxarıda qeyd olunan Əlridən radiyallahu gələn hədis əsasən necistdir. Hansı ki, o hədisin bəzi yollarında peyğəmbər sallallahu əleyhi və səlləm övrət yerinin və xayalarının yulmasını və dəstəmaz almasını əmr etmişdir. Məni pakdır rəyinə görə paltarın üstünə düşsə belə onu necist etməz. Və həmin paltarla namaz qılsa problem yoxdur. İbn Qudam rahiməllahu buyurub: "Əgər spermanın təmiz olduğunu desək, onu oğxalayıb təmizləmək müstəhəb olur. Və oğxalayıb təmizləmədən namaz qılsa belə namaz sayılır." Məziyə gəlincə, məşəqqət olduğuna görə paltara su səpmək kifayətdir. Buna dəlil Səhib ibn Hüneyfəndən radiyallahu anhu gələn hədisdə deyir: "Mən şiddətli şəkildə meni ifraz etirdim." Buna görə də çoxlu qusul alırdım. Peyğəmbərdən sallallahu əleyhi və səlləm bu barədə soruşdum. O dedi: "Dəstamaz almağın kifayətdir." Mən dedim: "Ey Allahın elçisi, bəs paltarıma dəyən necə edim?" O dedi: "Paltarının üstünə hansı hissənin bulaşdığını düşündüyün yerə bir ovçusu götürüb səpməyin kifayətdir." Allah daha doğrusunu bilir.